Noyabrın 10'unda Rusya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bəyan etdi ki, 3 üstəgələ 3 formatı üzrə işlərin həyata keçirilməsinin artıq vaxtı çatıb. Stat, biz hesab edirik ki, Azərbaycan, Gürcüstan, Türkiyə, Rusiya, Ermənistan və İranın iştirakı ilə 3 üstəgələ 3 formatının işə salınması üzrə planları praktiki müstəviyə keçirməyin vaxtı çatıb və biz o fikirdəyik ki, 3 üstəgələ 3 formatı regionun bütün dövlətlərinin maraqlarına cavab verir. Statın sonu. Qəribədir ki, Zaxarovanın bu fikirləri ermənilərin hiddətinə səbəb olub. Ermənistanda bəlli mətbuat orqanları bunu Rusiyanın Ermənistana xəyanət etməsi kimi təqdim etməyə çalışır. Sözü gedən məsələ ilə bağlı erməni mediası yazır. Stat, Zaxarova həyasızcasına yalan danışır. Çünki 3 üstəgələ 3 formatı Ermənistanın maraqlarına cavab verə bilməz. Və təkcə bu deyil. Bizim milli maraqlarımız heç bir formata uyğun gəlmir. İstənilən yolla bizə 3 üstəgələ 3 formulunu sırmağa çalışırlar. Hər gün bizə xəyanət edirlər. Sonra da təəccüblənirlər ki, Ermənistanda Lermontovun Əlvida yulmamış Rusiya şiirinin sözləri ilə belə strateji müttəfiqlə bütün münasibətlərin kəsilməsini tələb edənləri sayı günbəgün artır. Statın sonu. Görünənsə odur ki, Ermənistanda bəlli dairələr hər vasitə ilə geniş əməkdaşlıq formatının yaranmasına mani olmağa çalışır. Baxmayaraq ki, Ermənistanın xilası iqtisadi baxımdan inkişafı bu formatdan keçir. Söylənən fikirlərə münasibət bildirən Yeni Yol Partiyasının sədri Ramil Hüseynovun sözlərinə görə, Ermənistanda Rusiyanın bu şəkildə hədəfə alınması təkcə altılı formatı ilə bağlı olan məsələ deyil. Bu sadəcə bir bəhanədir. Məsələnin mahiyyəti daha dərindir. Əvvəla 90-cı illərdə o vaxtki Rusiya hakimiyyətinin yardımı ilə ərazilərimiz işğal olundu. 30 ilə yaxın ərazilərimiz işğal altında qaldı, amma bu dövr ərzində Ermənistan iqtisadi baxımdan Qarabağı dirçəldə bilmədi. Əksinə sərvətlərini vəhşicəsinə istismar etdi. Bu dövr ərzində ermənilərdə belə bir təsəvvür yarandı ki, Rusiya bundan artıq onlara nəsə edə bilməz. O yüzdən də iqtisadi inkişafla bağlı qərbə meyillənməyə başladılar. Heç şübhəsiz ki, Rusiya kifayət qədər bütün bu proseslərin fərqində idi. Məhz bu səbəbdən də 44 günlük müharibəyə mani olmadı. Kreml hesab edirdi ki, bu minvalla ermənilərə ciddi dərs vermiş olacaq. Nəticədə həm erməni cəmiyyəti ram ediləcək, həm də Rusiya pərəst qüvvələrin hakimiyyəti ələ keçirməsi tezləşəcək. Ancaq bəlli olduğu kimi Moskvanın planları alınmadı. Əksinə Rusiyaya qarşı olan aqressiya daha da gücləndi. Bunun nəticəsi idi ki, müharibədə məğlub olan Paşinyan seçkilərdə qalib gəldi. Kim nə deyir desin, ermənilər ərazilərin işğaldan azad edilməsini Rusiyaya bağışlamır. Ermənilər yaxşı bilir ki, altılıq formatı reallaşsa, revanş planları baş tutmayacaq, çünki ondan sonra tamamilə başqa reallıqlar yaranacaq. Ermənilər bütün bunların fərqindədirlər. Ona görə də inadla direniş göstərməyə çalışırlar. Son günlər Ermənistanda silsilə anti-Rusiya aksiyalarının təşkilində bəzi qərb dairələrinin də əli var. Rusiyanın orada təsir imkanları nə qədər güclü olsa da, Ermənistan uğrunda geosiyasi mübarizə hələ bitməyib və hesab edirəm ki, sözü gedən məsələlərdə Ermənistan sona qədər müqavimət göstərə bilməyəcək.